gelişme keşifleri, profesyonel reks müəllimi, pedagog. Səbirə xanım İsmail oğlanın bugün çıraq gördü, gəlin onu almışlar. Səbirə xanım, bugün gözəl. Mən elə bildim ki, bu sizin tələbələriniz və Səbirə reks qurulmuyor buradadır. Çox şadır ki, buradasınız. Sizə yaradıcılıq uğurları arz edirik. Fəaliyyətinizdə bol bol nailiyyətlər arz edirik. Belə güzəl kolleksiya və rəhbərliyə edirsiniz, sahibsiz. Məncə, bir gözəl rəqs səslənməlidir. Və bilək ki, acarlı bir rəqsinizi çox sevirsiniz. Bizim elə Xaçapuri qarında bizim gücüm əlbəndə çox sevilendir, bəyənilendir və gücüm anları arasında, rəqs arasında acurunun xüsusi yeri var. Təqdim edəyəm ona və siz də rəqs edin. Məncə bütün bizim qonaqlarımız da baxsınlar. Teşəkkür rəqsə, tamaşa etsinlər. Buyurun. Rəqsləri varsa, bizim də gözəl aşır nəğmələrimiz var, bir gözəl rəqsləri, dəyərli qonaqlarımızı